Satıcı sənsən burada qaqaş. Mənəm. Allah bunu tez də bükməlisin. Şu yoldaşınızla məsləhətləşmirsiniz? Kimlə? Yoldaş da həyat yoldaşı. Ay kişi, evin kişisi mənəm. Ürəyim nə istəyir, onu da alıram. Get sən bunu upakovka elə. Təcrübəmə sığınaraq dedim, amma görürəm ki, sizdə vəziyyət başqadır. Cəld ol ha. Qardaş salam, xoş gördük. Necəsən? Sağ olun, yaxşıyam. Kostyum dəyişək də. Niyə? Dəyişmək lazımdır. Bunu bəyənib almışdınız, heç öldürürdünüz məni. Qaynanam gəldi. Kostyuma baxdı, dedi ki, sən yaraşmırsan. Dəyişmə. Bəs mən sizə deyəndə ki, məsləhətləşin evlə. Deyirdiniz mənim belə, mən elə nə oldu indi? Zəhmət olmasa dəyişək də onu. Yaxşı, yazıqsan, gəl dəyişək. Gələn dəfə ağıllı ol, birinci zəng elə, şəklini at, soruş, sonra dediyi ilə ki alıram, bildin? Gəl, gəl.